Bel çantalarında ayaqqabıları, qulaqlıqda ritimli musiqi və asfalt üzərində uçan 4 dirəcəkli çəkmə. Bəzən adamın yanından bax belə, ildırım sürəti ilə keçirlər. Pilləkan, zibil qabı, oturacaq qoymurlar. Fənlərini hər yerdə sınaqdan çıxarırlar. Baxanda deyirsən ki, bu dəqiqə kimsə yıxılacaq. Tərəzidə saxlamalısan, oray. Nə bilim, zəni çox şey var da. Tərəzi gəl, sən yandın. Haa, özüm tərəzi bircə, nə var ki? Qorxmamaq lazımdır və özvə güvənmək lazımdır məncə. Qorxsan sürənmərsin. Daha çox əyləncə. Vaxt keçirmək üçün. Həm idman növüdür, həm də hobbi kimi. Qəşək gecəm, o çıxıram, hə? Alo. Yay gəldisə, rollerlər o parkdan bu parka, o yoldan bu yola şütüyür. Amma heyif ki, burada düzəldilən yerlərin bəziləri xarab, bəziləri əyri-üyrüdür. Amma əlbəttə elə bağlar var, elə istirahat yerləri var ki, orada rolik sürmək üçün daha asandır. Məsəl üçün elə Azeftin yanı, sonra 26-lardır, daha sonra və bir çox yerlərdir. Yəni, məncə yaxşıdır. Amma yəni, burada da pis deyil. Yəni, yolla biraz düzəlsə yaxşı olar. Yolun qıraqlarında rolik üçün sürmək olsaydı lap yaxşı olardı, amma belə hal-hazırda normal. Belə bir yer olsa, hər yerdə daha qəşəng olar. Məsələn ki, biz o tərəfə getsək, biz orada sürə bilməyəcəyik. Orada daşlardır. Daşlarda isə rolikin təkərləri getmir yaxşı. İnarə Atakişiyeva 4 ildir rolik sürür. Deyir ki, bayılda yaşayır. Evləri yaxın olsa da parka roliklə gəlməyə ehtiyat edir. Yəndəki rolik sürən adam üçün, məncə, yaxşı rolik sürən adam üçün məncə çətin deyil. Amma bir çox insanlar məncə qorxur yola çıxmağa. Amma yanımda adam olandı, mən qorxmuram. Sunar Məmmədlinin deyircəkli ayaqqabıya sevdası isə 6 aydır. Müddətin azlığından çəkinib əlavə edir. Bəzilərinə yaxşı. Adlarını demək istəməyən bu ki, gənc özlərini peşəkar roller sayır. Dostları da həmçinin elə hey onları işarə edib nəsə fənd göstərsinlər deyirlər. Mənim işim bundan çıxı, evdə pul vermirlər, kəsibçılıqdır. Bu sürəkli yaxşı. Gəllər. Onların bu təhlükəli fənləri göstərməyi dostlarından birinə 5 manata başa gəldi. Yerlərini rahatlayırlar. İndi təhlükəli saydıqları fəndi işlədəcəklər. Mənə də şimdə köməkli edirlər. Amin də, amin dəşdə, amin! Sürə, sürə, yıxla, yıxla. Özü də ləqəbi də roller olan 18 yaşlı bu gənc 2 il yarımdır ki, rolik sürür. Bildiyi bütün fəndlərdə internetə baxaraq, parklarda tətbiq edərək öyrənib. Yıxla, yıxla öyrənsə də indi yalnız bir yaralı yeri var. Hyper təkər. Yəni, sənə nə imkan verəcək? Çox şey. Rahat sürmək, tulla, qırılmamaq da hər şey ondan bəyək. Amma indiki arandakılar elə... İndiki də zavaz qoydu. Mənə rolikimin tədəsi artı 360-340 manatdır. Gətirsələr, baxa satırlar. Maraq yoxdur, gətirirlər. Gətirirlər, ancaq elə belə sürmək üçün, bizim üçün yox, prasınlar üçün yox. Onların çoxu tələbə ya da məktəblidir. Deyirlər ki, Bakıda Sumqayıta keçirilən yarışlara gedib pul qazanırlar. Bu isə heç rolikin deyircəyini yeniləməyə belə yetmir. Rolikin təzəsini almaq üçünsə azı 50 manatın olmalıdır. Yağış yağmağa başlayır. Bu isə ödəməkdir ki, rollerlər evlərinə dağılışır. Adətən isə onları gecə 12-yə kimi parkda görmək olar. Yeah.